Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Səhiyyə Naziri Teymur Musayev Azərbaycanda qapalı məkanlarda maska tələbinin ləğv edilib-edilməməsi məsələsinə münasibət bildirib. Gündəmaz xəbər verir ki, nazir açıqlamasında Azərbaycanda koronavirusa yoluxma sayılarının kəskin şəkildə azaldığını deyib. Bütün bunlar nəzərə alınaraq məsələyə baxılır və yəqin ki, müəyyən qərarlar veriləcək. Nəzərə alsaq ki, 2 ildən artıq müddətdə davam edən pandemik dövr insanlarımızı normal həyatdan kifayət qədər uzaqlaşdırıb. Odur ki, vətəndaşlarımızı səbirli olmağa və Nazirlər Kabineti yanında operativ qərargahın rəsmi qərarını gözləməyə çağırıram. Nazir həmçinin Avropanın bir sıra ölkələrində COVID-19 infeksiyasının yeni ştamlarına yoluxma sayındakı artım məsələsinə də toxunub.